Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu hava şarı metodudur. Hava şarı metodu əslində elektron balanslı üsulunda alınan və verilən elektronların sayının təyin olunması üçün mənim e, təklif etdiyim bir üsuldur, bir e, belə deyək də izah metodudur. Çünki burada ən böyük problem şagirdlərin riyaziyyat kursundan gəldikləri üçün onlara Ədəd oxunun daha asan tanış olmasıdır. Yəni onlar ədəd oxunu bilirlər və bu ədəd oxu ilə elektron alış-verişini uyğunlaştırmaq istəyəndə paradoks yaşayırlar. Və bu paradoksu sinifdə hər bir müəllim yaşayıb mənim kimi və mən bu paradoksu aradan qaldırmaq üçün belə bir metodu tətbiq edirəm. Bu metod hava şar metodudur. İndi isə gəlin görək hava şarı metodu konkret ə, müəyyən bir tapşırıqların həllində özünü necə göstərir və mövzucə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlkincə gəlin elektron balansı metodu ilə qısa şəkildə tanış olaq. Bilirsiniz ki, oksidləşmə-reduksiya reaksiyalarını elektron balansı üsulu ilə eynəmsallaşdırarkən reaksiya tənliyindəki oksidləşdiricinin aldığı elektron onların sayı, redüksiyecinin verdiği elektronların sayına bərabər götürürdük və bu metodla həmsallaşdırma aparırdıq və buna deyirdilər di elektron balanslı üsulu ilə oksidləşmə-redüksiya reaksiyalarının həmsallaşdırılması. Məsəl üçün belə bir nümunə olsa, qədərcələr üzərlərində artıq qeyd olunub. Belə bir misalımız da biz yazabilərik ki, oksigenin 0-dan -2-yə keçməsi üçün 2 atom oksigenə lazımdır, 4 elektron, 3 atom azotal lazımdır 5 elektron. Baxın, bizim metodumuz əslində Bu ıı, elektron balans üsulunun harasında işləməlidir. Baxın tam da burasında. Yəni bir çox şagirdlərimiz 0-dan -2-yə, -3-dən müsbət 2-yə keçərkən elektronların sayını təyin etməkdə çətinlik çəkir və sayını təyin edən şagirdlər isə alınmalıdırmı yoxsa verilməlidirmi bu məsələni qarışdırırlar. Yəni elektron alınmalıdırmı yoxsa elektron verilməlidirmi. Yəni bu məsələni qarışdırdıqları üçün ıı, hava şarı metodu ilə biz bu problemi həll etmək fikrindəyik. Bunun davamını bilirsiz. Yəni 4-lə 5-i götürüb qarağa çıxardırıq, yerlərini dəyişirik. Bundan sonra e, orada atom sayını, elektron sayını vururuq və nəticədə bizə aydın olur ki, alınan elektronların sayı verilə elektronların sayına bərabərdir. Və bu da elektron balansının mahiyyətidir. Və bütün bunlar haqqında biz oksidləşmə-indirgici reaksiyaların əmsallaşdırılması dərsinə ətraflı məlumat vermişdik. Yəni buralarda də dostlar bu videoda o məsələləri daha ətraflı nəzərdən keçirməyəcəyik. Əgər sizin o mövzu ilə bağlı probleminiz varsa, qaydaları yaddan çıxarmısınızsa, qayıdıb həmin video dərsimizi izləyə bilərsiniz. Və yekun tənlik bu şəkildə yazılır və misallar yerinə yerləşdirilir. İndi isə gəlin biz spesifik olaraq ə, tanış olaq və öyrənək ki, hava şarı metodunu sırf hansı məqsəd üçün istifadə etməliyik. Sizə həll etməyiniz üçün belə tapşırıqlar versəm və desəm ki, Bunları e, hava şərh metodu olmadan həll eləyin. Özünüzü yoxlamaq üçün bunları videonun bu hissəsində həll edə bilərsiniz. Videonun növbəti hissəsində, yəni hava şərh metodunun izahından sonra bu tapşırıqları həlli ilə birlikdə ekrana yerləşdirəcəm. Və istəyisiniz sizə əgər yanınızda vərəq varsa və qələm varsa, bunları özünüz e, dəyişdirməyə çalışın. Yəni tapıl görək. Neçə elektron alınıb və neçə elektron verilib? İndi hava şarı metodunu öyrənək. Ondan sonra hava şarı metodu ilə birlikdə bunlara təzə baxaq görək asanlaşırmı və ya tapmaq mümkün olar mı, yoxsa yox? Hava şarı metodunun e, izahına başlayırıq. Hava şarı metodunda ilk öncə fərz olunur ki, hər hansı bir hündür mərtəbəli bina var. Və bu hindir mərtəbəli binanın mərtəbələrinə uyğun olaraq şkala üzə yerləşdirilir və burada orta mərtəbə bizdə 0 qəbul olunur. Yəni baxın bu orta hissədəki mərtəbəki var. Buranı biz 0 qəbul edirik və bura bir hava şarı yerləşdiririk. Və fərz edirik ki, bu hava şarının içinə hər bir nəfər sərinüşün mindiyi zaman hava şarı ağırlaşır və bir mərtəbə aşağı gedir. Və əgər buradan, yəni hava şarından bir nəfər sərinüşün düşürsə, Bu zaman da hava şarı yüngülləşir və hava şarı bina üzrə yuxarı doğru hərəkət edir. Bunu biləndən sonra bizə məlum olur ki, əgər biz hava şarına 3 nəfər eee belə deyək də hava şarından daha doğrusu 3 nəfər düşürdürürüksə, bu arada biz düşən adamları boş xanalarla göstərdik. Bu zaman hava şarımız uyğun olaraq yuxarı doğru yerini dəyişməliydi, özdə 3 mərtəbə. Və tam tərsində, əgər biz hava şarına 3 nəfər mindiririksə, yəni bu adamları hava şarına əlavə ediriksə, bu zaman da hava şarı aşağı doğru hərəkət etməlidir, yəni 3 mərtəbə aşağı hərəkət etməlidir. Və bütün bunlar aydın olandan sonra aşağı mərtəbələri də mənfi ilə qeyd etdiyimizi nəzərə alanda Belə bir tapşırıq verilsə ki, hava şarımız 2-ci mərtəbədən -3-cü mərtəbəyə düşmək üçün neçə sərnişin götürməli idi? Belə bir tapşırıq verilsə, biz də deyirik ki, hər bir e, sərnişin minəndə hava şarı 1 mərtəbə aşağı düşür. Onda deməli, hava şarını müsbət 2-dən -3-ə salmaq üçün bizə hava şarımıza 5 nəfəri mindirmək lazımdır. İndi gəlin hava şarlarını qoyaq bir çənələ və bunlara atom kimi baxaq. Əgər biz atomu müsbət 2 vəziyyətindən mənfi 3 vəziyyətinə gətirməyə çalışırıqsa, bu zaman necə ki şara 5 nəfər adam, yəni 5 nəfər sənin işin əlavə etdim. Eyni şəkildə də biz şarımıza, daha doğrusu atomumuza 5 də nə elektron əlavə etməliyik. Yəni bu şkala üzrə şara ə adamlar mindikcə, yəni atom elektronlar əlavə olunduqca şar aşağı düşür, atomda mənfi oksləşmə dərəcələri doğru gedir. Şardan adamlar boşaldıqca, yəni düşdükcə və atomdan da elektronlar ayrıldıqca atomun oksləşmə dərəcəsi artır, şar yuxarı, atom isə müsbətə doğru yerini dəyişir, yəni oksləşmə dərəcəsi olaraq İndi isə mən az öncə sizə təqdim etdiyim tapşırıq nömrələrini həlli ilə birlikdə ekrana çıxaracağam. Lakin bundan əvvəl siz əgər həlləri yazmamısınızsa, Havaş Almetodunun tətbiq eləyərək onları bir daha işləməyə çalışın. Havaş Almetodunun tətbiqini bitirdinizsə, artıq mən cavabları ekrana vermək istəyirəm. Az öncəki tapşırıqlardı və burada elektron keçidlərini biz qeyd etdik bura. Dedik ki, şarımızı 2-ci mərtəbədən 0-cı mərtəbəyə qaldırmaq üçün Ordan 2 adam düşməldi və burada da -2-dən 0-a gəlmək üçün 2 elektron atomdan çıxıldı və başqa bir misal, məsəl üçün burada 5-ci mərtəbədən şarımızı -3-cü mərtəbəyə endirmək üçün şara 8 adam minməliydi, çünki hər adam 1 mərtəbəyə yuğun gəlir və burada da bizim atomumuz +5-dən -3-ə keçmək üçün 8 elektron gabelət məalidir və bütün burada gördüyünüzün hamısıdır. Yəni bütün bu tapşırıq nümunələrinin hamısını hava şarı metodunu istifadə edərək çox rahat tamamlaya bilərsiniz. Və ümid eləyirəm ki, hava şarı metodu sizin üçün bu tip tapşırıqların həllində yardımcı bir metod olacaq. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Sürətli kimya kursumuz haqqında ətraflı məlumatı ekrandan əldə edə bilərsiniz. Bilirsiz, bu distant bir kursdur, orta məktəb şagirdləri üçün və abiturientlər üçün nəzərdə tutulub. Bundan faydalanaraq ali məktəbə qəbul imtahanlarına çox rahatlıqla hazırlaşa bilərsiniz daha çox kurslar və daha çox belə deyək təlimlərimiz haqqında məlumat almaq üçün isə videonun aşağı hissəsindəki linkdən istifadə edib sayta daxil olmağınız məsləhət görülür. Diqqətiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi, paylaşmağı və rəy yazmağı yaddan çıxarmayın. Videonun aşağı hissəsində quiz var. Özünüzə həmin quizdə də yoxlaya bilərsiniz. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.